Qaxda taxıl sahələrində dərmanlama işlərinə başlanılıb. Hazırda əkin sahələrində qızğın iş gedir. Bu işlər gəmiricilərə və həşəratlara qarşı aparılır. Qax rayonundan 40 kilometr uzaqda yerləşən ən çox taxıl əkilən sahələrə malik Ağyazı kəndi çox məhsuldar torpaqlara sahibdir. Bu il kənddə 1620 hektar taxıl səpilib. Bunun 1320 hektarı buğda, 300 hektarı isə arpa olub. Hal-hazırda dərmanlama işləri haf qurduna və siçanlara qarşı aparılır. Fermerlərin dediyinə görə bu tədbirlər vaxtında aparılmalıdır ki, bol məhsul almaq mümkün olsun. Taxılın görünüşü hazırki dövrə çox yaxşıdır. Dəmə torpaq olduğu üçün müəyyən qədər də bir neçə ay ərzində yağıntılar olsa, bol məhsul almaq olacaq. Ağyazı kəndi əsasən dəmyəli torpaqlara malikdir. Kənddə əsasən qobustan, bezoz və tanya sortları səpilir. Ötən qışın yağıntılı keçdiyinə görə fermerlər bu il yüksək məhsul əldə edəcəklərinə inanırlar. Dərmanlama işləri isə mart ayının sonlarına kimi davam etdiriləcək. Bir neçə gündür ki, taxıl işinə məşğul olan kənd əməkçiləri taxıl sahələrində yaz tarla işlərinə başlamışlar. Belə ki, sahədə zərər vericilərə qarşı, taxıl afına qarşı mübarizə tədbiri aparır, dərman çilənir, alaq otlarına qarşı mübarizə aparılır. Qeyd edək ki, bu il Qax rayonunda 12.890 hektar taxıl əkilib. Bu da keçən ilə nisbətən 2023 hektar çoxdur. Havva Qurbanqızı, Mübariz Məmmədov, Qax.